Аяқ тевісілері мені қиялдан ойғатты. Желғы ішідің бірінің келуатқан тевісі аңланды. Қаруедім базачыладың бері ішәклік келуатқан екен. Оның білән қызғын саламлашты. О, немішкі тұрып қағалықымны сөрді. Мән бірдәм хадуқ елуатты мән дедім. Әмі еш бәк мұ нормал еді. Білісіз, біздің халқымыздың саддылықы мұ бәзіде дүшмәліктің яман. Бұ адам атүшінің түнде мәхәлілерге қадам басқандың татыпла, зындандың қашқан бір күн ақканы көдім, деп дауран селіп маңға оқшайды. Бұны кейін Насыр Ахундың аңлыдым. Бұ ғалванла ашқылынған халис мәлумат мұнасыветлі кішіләге етіп, шының білән атүштікі аманлық хадымы тоқтызуның атлық ішкі адам әветкен екен. Мән қараңғы түшті, әмді маңай деп қозғыл үшімғыла алдымдың ішкі атлық чықып қалды. Мән деп кеттім, әмма ені дәрхал өземге келіп, бәлкім нормал ел ұчылады деп тәсәлі етіп мәңі ебәдім. Әмма атлықланың мылтықлық екенлігіні пәріқ әткенімді ені әнді кіп кеттім. Қылғыдәк бір іс жоқ еді. Қетішімнің пайдысы жоқ еді. Ұла аттын түшкенде, бұланың мені тұтқылы кәгелікіні біліп, әл хүкмүліллі деміктің башқа чарам болмады. Зындандың қачқан күн ақар сән ма? Деді ұла, яқындап келіп. Яқ, мән зындандың қачмедім. Нәдің келуаты сән? Тұңғалладың қачып келуаты мән. Маңа, қашқайғы бағанда раста әуатқалықың айнақланса, шоядың қайтып келесе. Сілән маң ішенме атам сілі, атүшқа апырып, әкімдің сорсаңла болыдығы. Дедім, юртымның бұл соғысығы кәйгенде, бешімгі келуатқан бұл пешкәлгі ічім етшіп. Ұла мені тонымай ватадды. Тонуған тақтырды мұ ешнімеге пайдысы жоқ еді. Чүнке менің сабиташларымның әммісі шехид қылынған тұрса. Яқшы ке, янчықымды ке дәпі дүнияларымден ешнімі қанмаған, пакіз құтылған едім. Болмыса, ұланы көріп қаған болса, текімі балаға қалатты. Бір болса, ұла мені өлтіріп етіпла, енімдеке еріғ малланы бөлішетті. Анден қарсылық қылып өлді едеп мәлім қыплы құтылатты. Яке, мені бұ тәпі дүниядың пайдылынып, қорал сетіп амақчы деп лөйкім қылатты. Ұла қолымны бағылапла, дәрхал енімні ақтұрып чықты. Көпінші кішілі мұшындақ ақтұрышладың қоқып, іштінінің астыға оғырыян чұққылып, нәсілеріне чатырықығы тықы басы керек. Оның ішідікі бірі пұшылдашыларыны басамастын, өзіні өзі дәпсәнді қылып тұрып, чатырақларым ғычы ақтұрып чықты. Оның пұшылдашылары мәнді жық бір дүнияны ұшырты мән деп жиделесіштін мұ, яке мені бір ай күтмеген әрекетіні қыпқалыды деп вәхимідін мұ білгілі болмайды. Ұла енімдің еш нәсі чықмағандың кейін бағыланған қолырымны атының ғанжоғысыға чегіп, ішкісі ікі тәріпімдің ялап еліп маңды. Ешкем шу еді қалды. Бұның білән менің тұнжы тұтқылық хаятым баштанған еді. Қашқайда тұнжы сорақтыла менің Абдунияз тәріпідің қандақ вәзейтіпі білән әвәтілгелді кемтілғі елімді. Мән нормал қачақла, юртқы қайтып атқылла қатарды қайтып кәйелікімні. Йолда тұңғаллағы тұтылғынымны еттім. Бұ кепімді аңлап, құдды ойлап бақмаған бір іш жүзбәгендәк, сорақчынан келірен жүзлері лепылдап кетті. Мән бұнда қиялайды ішлейдіған ұйғырланы пақат рәсмиет жүзісіндіңлі іш қылыватқан дәк қылыпла жәніні бақыды о деп ойлайдым. Шуңа янылы ұланы кәчірішкі болыды о деп қарайдым. Лекен бұ сорақчы іш-ішідің ғазаплыны ватқан дәк қалатты. Оның қоя өз айлысының ішіғі көңіл бөлгендәк. Өзінің жаны-жан мәнпәет үшін көйіп пішіп атқандай қылып кеткеніге қарап, аң-таң қалдым. Тоба, о кім үшін шүнші көйіп пішіп ішлейдіғанды? Сорақта бәзіде мәнтиқылық гумалланы құдды біледіған бір жинаятын дәу атқандай сорап бақыдыған әдет ба. Бұндақ жағда кепіңізі чен тұрып, басты немі деген болсаңыз, ақырғыч оқшаш жауапын тәкірәлісіңіз құтылып кетәлейсіз. Башы дегеніңіз білән кейінгілері сәлі оқшымай қалса балағы қағыныңыз шу. Мән бұны обдан білгешке көңілімді тәйялықымы байды. Әмма бұла менің партизанлық ұйыштырыш білән вәзіп білән дүрілгенлікімні кәскінделіп бұзы тәкірарлығандыла, андын бұ кепні Насыр Ахундың башқа хет кімге демегенлікім әқлімге келді. Бұның білән зері кішілік камерді ятқан вақытлада Насыр Ахундың қылмыш әтмішлеріні тәксүрішке башылдым. Шынысы енің еді ке, оныңдың башқа еч кем білмейдіған бұ ішіне шөдемесі башқа ел ек еді. Әмді қалды ке, Насыр Ахун тұтылған болса, қиын қыстақлағы чыдымай дәп сағам мұды.
bundaq ehtimallıq yox idi. Çünki ikimizdən başqa heç kim bilməydiğən bu işini heç kim qıstab sorab yüməkdi. Mən arada rehimli gördüm dəb onun çaxçaq qılğan idim. O şu çağda bu sırrını rehimgi digən demigəllikimini böləkçi köngül bölüb sorab getgən və mən dedim diginimdə yenikligən dək çıra ifadisi görsətgən idi. Şu çağda onun köngül bölüb soruşu bilən yenikligən dək pəskarağı çüşü otdursudu ki, qalitirliknan səbəbini oylab yetəmigən idim. Əmdi məlum boldu ki, əgər mən heç kim gidimigən bolsam, o bu sırrını özüdən başqa heç kim bilmigən əhvalda saqçığı deyəməkdi. Çünki özü bilinib qaladdı. Saqçılarımı bunu dəlil sübdədə aşkar etilgə elib, xəvərçisini aşkarlab qoyuşqa imkansız idi. Şuna Nasır bunu rehimnin mobilidə qallıqını bilgən dinkin, yenikdin elib, əmdi bunu bimalal dəvəsim o. Minan bunu rehimdin körüdə qallıqımını pərəz qılgan. Şunun üçün xatırcan boğan və bu məlumatını teyislik adəmlərgə yetküzgən. Andın, onun qəşqədə durğan bir nəçə gün içində sırtıqı çıxıb kəsilə, xəli yaman əməs nəslə tepib kilərlişini mi yadım qaldım? Onun da mı pul yox idi? Bu mısa? O şu çağdı kimləgə uçuraşqan boğ idi? Nəmə üçün şu çağdılı ki, tıpqan mədikinə? Bu, sırlıq bir iş idi. Yəni, aşu ən sərxil yigitlərinin, Məmdili əbbəndinin yaramlıq izbasarları və minin yıqın səbdaşlarımdan işidim o, muşu Nasırının qolubarlıqı inıq bulub atatdı. Dəl şu. Şunun üçünlə Sovet agentləri taraqlanmadiki yar içində xət elib mağan alaqçını paylab durğan. Bu işinə şunçilik əbçil, şunçilik heç qüsursuz becərilişi üçün bir içki maslaşıqçı bulmasa, bu dərəcədə dəl boladdı mı? Vay, göründün tonguz qopqur. Mağa düşünüksiz bulub atqını, bu xəliqnən 5-i kilov atqan çidğusuz paciyələni körüb durub. Yəni, qandaq mı düşməngi yardım qılğusu kilov atqını? Aşı qan yaşlarını dəryadək iqtivatqan məzlum xəliqni uruş yığılıqladı, öz gözü bilən köygəndin kiyin bosumu, xəliqni yığıltıvatqan düşmən ki, yardəmli şiştin özünü tatmığı neydi? Qandaq təbiyyətdə bu. Ötmüşdən bətlərini varaqladım. Aşı 6-cı diviziya bilən izcilaq qoşununun birləşmə qozğulun haqqıdaki planının paş bilib bolub qəlişidumu, Muşu Nasıraxunun qolu bağımı nimə? Şu çağdaki əhvallani, adəmləni bir-birləb oyludum. Ahırda, şu çağdaki ən çox qozğulan planından paş bulub qilişimi Muşu Nasıraxundun gördüm. Allah şükürləb olsun ki, bu Nasıraxun Qəşqərdiki çeximizdə ruxsat sorab, köçüğü çıqqanda qeçib getgən bolsa, mini ölüm tutub bəygən bolardı. Soraqladın biri də Obul Qasımnı mı mağa robur oqılışdı. Bu hiliqi sanayi nəbisəgi mudir, kiyin millət bağçısıqı mudir boğan Obul Qasım şu idi. Kiyin, bir dilla o saqçı forması da otturuğa çıxıb, Məmdili əbbəndini tutqun qılışqı atışqı bağğan ikitillik, Ləncu Yaquva Cemdigənin oğlu idi. O, meni tonuydu qallıqını, Məhmud Muhidinin söhbətlərdə, əbbəndilərinin söhbətlərdə köygəllikini köz aldımdı, dedi. İnqilabçılar şəhərini işğal qılğanda, bu çayan qayısı taşının arlıqlardı yaşab dikin, əmdi üçəkdən çıxıb, yəni Adəm çıxışını başlabdı. Mən bu yədə bir müəmmə bulub qalğan bolsam gerek. Bir qarısa adətdiki bir isyançıdək, bir qarısa nəhayti mühim ərbabdək. Şunun bilən Qəşqədikilə mənin dil oyumğa bək ciddi müamilə qıldı. Mühim adəmlərinin köpüncisi ürümçəgə toplanaddı. Mənin mu əgər mühim adəm bulub çıxıb, kiyin çoğun ışqı təsir yetküzüşdün, yuqurdun tənqid anlaşdın qoqqan Qəşqədiki dairlə məni ürümçəgə yollaşqı qara qılğandək qıladdı. Şuna, keyinki aylada məni unutub qalğan dəklə təşlib etişdi. Üçüncü ayının kirişi bilən məni köşü qarvığa, xuddi qəpəzgi quş solğan dək solab, 6 atlıq əskərinə himayesi də ürümçigi yolludi. Əskərlərinin biri Muşu səpərgi məsul Xitay 15-i. Qağalları ilgirki qozğılancılardın tərtibki selib təşkilləngən uyğur əskərlərdin idi. Aldımızda Xitay qoduyub mağaddi. İki tərəfimdə iki əskər, aqamda ikisi gələddi. Mən qapizmdən araçlardan yol boyu mənzirlərini tamaşa qılıb, özəmdən tügüməz xiyallarımı çömgən halda gələddim. Bir nəc yılının aldı da Sabit Damulunumu manı şu yolladın elib mən aşqan idi. Uçaqda onu bütünləy uyğur əskərlə yalab manğan boz gerək.
Çünki Xocuniyazın muavin rəislik üçün qurbanlıq qılınğaçqa Xocuniyazın buyruğu boyunca Qobur polkovnik tutqun qılğan idi. Amma o köşü qarvıda məhz Aqsuğuç piyada elib məngılğan ikən. Tügüməz şorluqla, andın künləci mansımı axır görünməydiğən toqaylıqla, taşlıq sayla, iqınla, tağdavanla asta-asta axımızda qalatdı. Dəm elişqi toxtuğanda, ötənglədə hacət gibi erişqi toğur kəsə, çulurumdan bir uççini iki uyğur əskər tutup apıratdı. Mən ula bilən yalğız qalğanda, birə eğiz gəp sorsam ula tatırıb getəddi. Gəp qılmaq, əpəndim. Bizgi gəp qılış yasaq. Yasaq Çağatay tilidin, əsli Monğolcidin kəyən, çəklənən digən məni də. Dəyiddi ula aldı aqısıqı holuqub qarab. Əgər Xitay uqublu qalsa, əskərlərə qəhri bilən vaqır etdi. Demək, ulağı verilgən buyruqda mən bilən hər qandaq şəkildə gəpləşiş çəklənən idi. Mini bəkmə xətərlik unsur deyib tapılığan bu əskərək. Şünçlik diqqət qılışatdı ki, altısı durubmu meni qaçırıb qoyuşdun qoqub durğandak qıladdı. Xitay bolsa, uyğur əskərlərə işənməgəçkə teximu yürük su bulub gelib əskərək. Bu muamiledin mu Nasır Axunnun xizmetini köygil bolatdi. O menin canlardaki tədbirlerimni, ölümdün qorxmaydığanlıqımni, çəbdəs, çəvəndazlıqımni, izcilağı ögütülgən maharətləgi bəkmü pişiq kəllikimni. Şuna adətdiki bir nəccə adəmgi taqabil kəlləş, mən üçün asan bir iş əməslikini. Qısqısı, menin cimiki özgəçilik kəllirimni qoymay məzum qılgandak qılatdi. Vətinimizdən tağ dəryalarını bundaq təpsili sayahat qılış pürsətini nesib qılğan Allahqa şükür deyitdim bəzdə. Keçmiş dəptirimni varaqlab, beşimgi kəygəlləni bir başdan təkrar təkşürüb çıxatdım. Nimiləni xata qılğallıqımni, nimiləni çalı qılğallıqımni, nimiləni qoldun bəginimni. Bəlkim, məni kütüb durğuni bunundu müköp bozu gerək. Amma mən bir musulman buluş sübtidə Allahın rəhmətidin naümid buluşqa haqqım yox idi. Mən çoxum, bir yamanlıqnın aqısıdın, bir yaxşılıq badu digəngə qəti işinib, özəmki ümit var buluşqa mədəd berəddim. Köşkarva məndək bu yuba adəmlə üçün tabublıq anmay, adətdik adəm üçün mü uzulub yatqa dəkəməs idi. Məni həmmüdün mü şunu sıqina etdi. Bu tügüməz səpərdə yol boyu yığılıb olduruşdun, bədənim uyuşub, pəylərim tatışıb getəddi. Dəm ilişqi toxtuğanda, birə su boyudu boğandı mən pürsət edib taharət elib alatdım. Başqı çaqlada taharət elib ilişimi pürsət berişməkdi. Pəqət təyəmmüm qıladdım. Andın harvıda təşəhüddə olturğan halda toxtumay namaz oxuydum. Təsbih eytətdim. Xiyal sürətdim. Taşqırdiki mənzirlə şünçilik zeyrikişlik bozumu yenil onu huzurlunub tamaşa qılıvatqan dək qaraydım. Keçisi arqışadığı yölünüb, oltırıb uxlaydım. Uyquluqda bəzən bilməsdən şəlvərəb durğan yaran bayiyyələrimni qəpəzdən şadısı qorvasam, ağırıq minəmgə çıxıb gitəddi. Şunun bilən uyqum qəçib, bir uzun qıç təqra uyqumunu tapanmay qiyniladdım. Bundaq ağırıq azabı tutqanda ürümçigi terik baralışımıqa işin əlməy müqaladdım. Biz xuddu dünyanın axır uççığı qarab ketəvatqandayk bu yol tügüm əytdi. Yəni şu yolğulluqla, şorluqla, taşlıq sayla, sazlıqla, toqaylıqla. Ürümçünün əmdili illişqi başlayan külləri 4-cü ayının 5-də mənzilimizə yetib gəldik. Ürümçdə bu aylarda bəzən ətiyaz havası isib, əmdi cahan isib getidigandak ümid bəğişləsimi turubla mudhiş qış havası gelib basaddı. Ürümçinin avad, lekin laylatqı bilən tolğan koçilərdən ötüb ketibatqınımızda, xış kesəklərdən, ya ki, taxtaydın yasalğan sansızlıqan egiz bəs botqılani və sahivənlə asıdiki dükallani körüb mağdım. Halsızlıqımdın, közümlü açqıdəkmi madarım yox idi. Şundaq bosumu mən üçün yoçun boğan, allı nimisi bilən qızıq durub durğan çoğun şəhərini tuncıq edim körübatqınım üçün. Mən patman eğirliqdiki qapaqlarımını küçəb içib, ətrap qıqar etdim. Koçilada ötüşüb durğan uyğurla, minin qandaq bir yaman günah qılğan günahkarlıqım haqqıdı bilgisi gəyəndək, guman və qızıqış bilən qarışatdı. Bir dəmdən kiyin, biz yurtumuzda körüb baxmağan qəliyyət uslubdiki dərvazdan ötüb, çoğun bir koçuğu burulduq. Bu yədə bir qədər rədlik binalani və mığıldığan xıtaylani gördüm.
Avat, lekin tarraq bir köçüğü burulğunumuzda yol boyudaki Xtaylanan bizni görüp vaqırap bir nəzləni deyişkin nağlıdım. Çıra ifadelerine asaslanıp, ulanın yaman geplerini kılıp tıllavat kallıqını pərəz kılışkı bulatdı. Oyluğunum dək, aqıdınlı ula kollarığı çıkan nəzləni mən tərəpki atqılı durdu. Ula atqan taşçalmalarının bəziləri qəpəsinin şadılırığı tegip qanqıp getirdi. Bəziləri arılıq udu gelip qasa mağı tegetdi. Bədənimdeki toyğula qovalışıb, özəmdən ketəy dəb qağınım üçün etilğan nəzlərin özəmini qaçırış mı xiyalım mı gəmməkdi. Bəziləri yalapmağın əskərləyi mi tegetdi. Ula mı herib macalıdın kətkəçkə inkas qaytırıqda qaldı əməsiydi. Bu uzun həm müşkül səpərdə, əgər məndək bir cismani quvvəti Allahidi boğan birisi boğmağını da cəzmən yolda ölətdi. Mən mu pəqət ölüktəyirikli arsıdı bir vəziyyətdə aralını gəldim. Çünki bədənimdə bir munç yarılırım bay idi. Soğuk can cənimdən ötüb kətkəçkə qızıtmam örləb kətkən idi. Məndək bir məhbusunu davalab mı kətməkdi? Bu halda ölüdüqallıqım kəskin idi. Oyluğunumdək, meni türmənin qıstan kameraya əkilib taşlağanda yerim bir hoş halda idim. Keyin tamamen hoşumdan getibdi mən. Bu halda neç gün yattım ki, bir çağda intayın zəyib halda hoşuma gəldim. Kamerimiz Allahidi cinayetçilər üçün məxsus kamerikən. Özü kiçik, əslində mühim siyasi məhbusların yalğız qamaşqı bilallanğan bolsumu, hazır türmələ toşub solaydıqan yer qalmayı vatqaçqa, bu yalğız kişilik kamerda məndin başqa yəni üç eylən bay idi. O zamanlarda xuddi bugünküdək türmüki kırdıqallarının köpçilik uyğurladın idi. Şuna bu üç eyləndin mu, ikisi uyğur, biri Monğol ikən. Asta-asta ula bilən tonuşub, uzaq qısızılğan cimcid günlə və tünlərini ötküzüş üçün bir əməkə ehtiyacımız bay idi. Onunsız, mənsiz xiyallarını tolıq qılıb, elişib qaladığan əhvallar bulub duradı. Mən səllim azasa qayğıca məni soraq açıqmıdı. Bu fürsətdə kamerdaşlarımı küzətdim. Ula bir nəsəgə qızıqqadığan dək qılmaydı. Ula candınmı, candınmı bəzgəndəklə idi. Uxlaydı, ya ki, oyğaq bolsumu püşüldab yetişətdi. Bəzi də öz ara bimane temeladı sözləşsimu, bu paranlarının çoylu doxtaydıqan yeri bu mığaşqa bir yib boylab, hər günü davamlaşıdıqan tipti nəməsiydi. Hətta bəzən ərzimigən bir nəsini talışıb, uruşub, əbsan atıl haqarətlərini yağdırışatdi. Bu yədə mən təyəmmüm qılıb namazı oxuşqa məcbur buldum. Taharət eliş heç imkansız idi. Mənin qazasız namaz oxuşum, axri həmralarımda qısıqış bəyda qıldı. Ulamı əslində namaz oxuydikən, amma Allahı qeydəb taşlıb etkəndək duraddı. Əmdilikdə ulamı ilə zəhrikməsdən namaz oxuşumğa qarab, bir az yüzü qızadı muqandaq, mən bilən din, Allah, etiqat məsələləri haqqıda gəpləşib qaldı. Bu gəpləşiş dəsləb məsxirlik həmdə, pəqət zəhrikişini besiş üçün söhbət ehtiyacıdın boğan bolsa, bara-bara qızıqış qaydınıb getdi. Moğul mu uyğurcu bilətdi? Əslində çalı bildiğən bolsumu, türmün uyğurlağı həmrah bolub yetişcər yanıda uyğurcunu anı dilidək sözləydiğən bolub qalğan idi. Şuna, umu iç pışıqa hesabı da söhbətimizgi qulaq selib, bir cəddə olduraddı. Bəzi də sual mı sorab qoyaddı? Bu yədə mən məsuliyyətimi dərhal donudum. Bu adəmlərini paydılıq ışqı yetəklişim gərəkdi. Ulanın mənisiz paqırab durğan közlərdiki biçarilik və qupquruqluq ulanın ruhi dünyasıdiki boşluqni, sidamlıqni, mənisizlikni ifadələb duraddi. Əgər hayatqa məsuliyyətçən bolsanız, manışındaq. Hər yədə sizdən bir vəzifəniz tepilib durdu.